Mənim kanalımın seyirciləri. Bilirsiniz ki, mən kanalda heç kimi təmənnalı reklam eləmirəm. Yalnız özümə rəva bildiyim şeyləri və rəva bildiyim deyəndə bu servis xidməti mənim 15 illik dostumdur, tanışımdır. 15 illik. Mənim özümün də, dostumun da hətta elə insanlar var ki, çox mötəbər insanlar bu servisdə. Niyə görə bu servisdə? Burada Allah adamlarıdır. Yəni tamah filan səndən artıq pul alsınlar gözümün qabağında. Yəni bir sözlə notebooku gətir ver bura. Lazım deyil ki, sən başqa dükan gəzəsən, hər şey. Batareyka xarabdır, batareyka. Ekran çatlayıb, ekran. Yəni reklamından orada görəcəksiniz özünüz də. Hardadır bu? 28-də müzik qaleri ilə Azidən biraz aşağı düşəndə müzik qaleri ilə üzbəüz. Yəni əziyyət çəkməyə də bir çətin yer deyil. Pro Max-ın 254.